Salam, hər vaxtınız xeyir. Aktual verilişi. Efirdədir aktual verilişinin bugünkü qonağı Real Hərəkatının İdarə Heyətinin üzvü Azər Qasımlıdır. Azər bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. Azər Qasımlı ilə biz ölkədə son baş verənlərə özünün və təmsil etdiyi qurumun münasibətini öyrənəcəyik. Azər bəy, elə ilk başlayaq son günlərin ən əks-sədalı hadisəsi devalvasiya söhbətindən. Devalvasiya baş verdi. Fevral ayından bəri ekspertlər bunun baş verəcəyini deyirdilər. Elə sizin təşkilatın üzvü də olan Natiq Cəfərli də ən çox həyəcan təbliğ alırdı bu barədə və hökuməti islahatlar aparmağa çağırırdı. Artıq baş verdi, amma heç bir islahat getmədi və millət artıq belə deyək, panikadadır, eyni zamanda da bir çətin duruma düşüb. Real hərəkatı olaraq nə təklif edərdiniz? Təklifləriniz nədir və devalvasiya ilə bağlı nə düşünürsünüz? Buyurun. Əslində siz tamamilə doğru söylədiniz, yəni devalvasiya ilə bağlı, manatın dəyərdən düşməsi ilə bağlı dəfələrlə həm iqtisadçılar, həm də nəinki iqtisadçılar, həm də siyasətçilər də fikirlərini söyləmişdilər və bu fikirlər fevraldan əvvəl də var idi. Yəni bu birinci devalvasiyadan sonra bu fikirlər yaranmadı. Daha əvvəl də bu fikirlər var idi, hətta buna yaxın fikirlər haradasa bir il, İl yarım əvvəl də deyilirdi ki, sonuca etibarilə Azərbaycan iqtisadiyyatında ciddi problemlər baş verəcək, sonuca etibarilə Azərbaycan manatı dəyərdən düşəcək, Azərbaycanda inflasiya, bahalaşma baş verəcək, işsizlik olacaq və bu da ciddi şəkildə sosial problemlərə gətirib çıxarılacaq. Biz bunu, yəni bu devalvasiyadan əvvəl də demişdik, bir də onu qeyd edeyim. Və birinci dəfə devalvasiya baş verdiyi zaman, yəni fevral ayında, o zaman da mənim yadımdadır ki, Azərbaycanda həm müxalifət yönümlü şəxslər, siyasətçilər və təşkilatlar da o cümlədən çıxış etdilər, bəyanatlar verdilər və iqtidarı, hakimiyyəti islahat aparmağa dəvət etdilər. İlk növbədə də iqtisadi sahədə islahatlardan söhbət gedirdi. Həm iqtisadi, həm sosial sahədə və digər sahələrdə də o cümlədən islahatlara dəvət etdilər hakimiyyəti. Və konkret olaraq bildirdilər ki, əgər islahatlar həmən başlamasa, köklü, dərin islahatlar olmasa, Azərbaycanı ciddi problemlər gözləyir. Amma gördüyünüz kimi heç bir islahatlar olmadı. Bunun əvəzinə Azərbaycan Prezidentinə İlham Əliyevin verdiyi bir neçə fərmanı islahat adı ilə cəmiyyətə, o cümlədən də bizlərə belə təlqin etdirmək, bunu göstərmək istədilər. Amma hansı fərmanları nəzərdə tuturdunuz? Məsələn, ən axırıncı fərmanı götürək ki, bu lisenziyalarla bağlı verilən fərmanlar. Doğru fərmandır, biz də bunu dəstəkləyirik. Amma məsələ burasındadır ki, bu bir fərmanla islahat olmur. Və konkret bu fərmanın adını da islahat qoymaq və yaxud islahatlara hakimiyyət başladı demək, bu islahatların imitasiyasıdır. Ümumiyyətlə, bu mövzunun imitasiyasından başqa bir şey deyil. Çıxış yol, yəni nədədir? Təklifləriniz varmı? Yəni, islahat dedikdə siz nəyə nəzərdə tutursunuz? Buyurun, buyurun. Sözümü ona gətirirəm ki, nə mən, nə mənim təmsil olunduğum təşkilat, yəni Real Respublikaçı Alternativ Hərəkatı, Azərbaycan iqtidarından, hökumətindən heç bir islahat gözləmir. Çünki biz hesab edirik ki... Bu qədər pesimist yəni? Pesimist deyirik, realistik. Yəni, biz hesab edirik ki, Azərbaycan iqtidarı, Azərbaycan hökuməti həm islahat etmək istəmir, həm də ki, bu islahatları etmək bacarığında deyir. Məsələ burasındadır ki, islahat kəlməsi çox ciddi bir sözdür. Yəni, islahatı, belə deyək, daha əvvəl də qeyd etdim, bir fərman verməklə, bu haqda danışmaqla islahat olmur. Niyə elə qənaətə gəlmişsiniz ki, hökumət heç bir islahat aparmaq istəmir Azərbaycan? İslahat üçün bir neçə şərt lazımdır da. Şərtlərdən biri ondan ibarətdir ki, islahatı edən siyasi təşkilatının və yaxud qurumun və yaxud siyasi qüvvənin və konkret olaraq Azərbaycan hakimiyyətinin bir siyasi iradəsi olmalıdır. Amma biz belə bir iradə görmürük bugün Azərbaycan iqtidarında. Çünki əgər belə bir iradə olsaydı, bu iradəni daha əvvəl də ortaya qoymuş olardılar və fevraldan sonra da bu islahatlara başlayardılar. Çünki vəziyyətin acınacaqlı olduğunu mən hesab eləm ki, bizim iqtidar bizlərdən də daha yaxşı bilir. Çünki konkret informasiyalar daha çox onlara gəlir. Azərbaycanın rezervləri nədən ibarətdir konkret olaraq? Onların bu haqda məlumatları bizdən daha çoxdur. Və real vəziyyəti onlar bizdən daha yaxşı bilirlər. Amma hər şey göz önündədir. Heç bir islahat yoxdur, heç bir dəyişikliklər yoxdur.
Və fikrimi davam etdirirəm. Buyurun. Siyasi iradədən əlavə olaraq islahatı həyata keçirmək üçün kadrlar lazımdır. Yəni bu islahatları bilən, bunu bacaran, müasir dünya görüşlü kadrlar olmalıdır. Və indiki iqtidarın daxilində mən belə kadrları görmürəm. Yoxdur mu Azərbaycan? Yoxdur belə kadrlar. Yəni ola bilər ki, hakimiyyətin özünün, yəni hakimiyyətdə təmsil olunan hansısa bir belə deyək də, insanların ətrafında ideoloqlar olmasın, yol göstərənlər olmasın, düzgün analiz verənlər olmasın. Yəni belə hökumət idarə oluna bilər mi? Hakimiyyət idarə oluna bilir mi yəni? Yəni sözümü ona gətirirəm ki, baxın, yəni islahatlar yəni, necə olur ki, belə olduğu halda kim həyata keçirməlidir? İslahatları siyasi hakimiyyət həyata keçirməlidir. Siyasi hakimiyyət kimlərdən ibarətdir? Siyasi hakimiyyət prezidentdən ibarətdir, dövlət başçısından. Ondan sonra icra edici hakimiyyətin başçısı olan baş nazirdən ibarətdir. Baş nazirində bildiyiniz kimi 80 yaşı var, səhv etmirəmsə. Və köhnə Sovet sistemindən çıxan bir şəxsdir və bu illər ərzində də biz onun şahidi olduq ki, bu insan ümumiyyətlə müasir iqtisadiyyatın nə olduğunu bilmir. Yəni, hər şey göz önündədir. Və o cümlədən də Nazirlər Kabinetində olan insanlar, yəni nazirlər, komitə rəhbərləri, şöbə müdürləri də aydın məsələdir ki, köhnə o Sovet part nomenklaturasından çıxan insanlardır və bunlardan ölkəni dəyişmək, ölkəni yeniləşdirmək, ölkədə yəni hər sahədə islahatlar aparmaq mümkün deyil. Yəni bu kadrlar hakimiyyətin içində mən şəxsən görmürəm. O cümlədən də heç parlamentdə belə insanlar yoxdur. Yəni belə çıxır ki, günah daha çox kadrlardadır. Yəni kadr problemi var hakimiyyətin. Bunu demək istəyirsinizmi? Həm siyasi iradə problemi var. Həm kadr problemi var, həm vizyon problemi var. Vizyon nədir? Vizyon o cümlədən də ideoloji bir kimlikdir. Yəni, indiki hakimiyyətin ideoloji kimliyi nədən ibarətdir, onu deyə bilərsiniz mənə. Mən şəxsən onu bilmirəm. Və iqtisadi, məsələn, siyasəti yürüdəndə Azərbaycan hökuməti hansı, deyəlim ki, iqtisadi modellərə uyğun olaraq bunu həyata keçirir? Nə təqdim edirsiniz? Hansı iqtisadi modeldir Azərbaycanda? Bir sual verək özümüzə. Respublika deyil mi? Yox, mən iqtisadi modeli deyirəm. Hə, iqtisadi modeli. Yəni, bizim hökumət sol instrumentlərdən mi istifadə edir, sağ instrumentlərdən mi istifadə edir iqtisadi siyasəti həyata keçirəndə? Hansı nedir? Məncə, heç birini etmir. Sadəcə, Azərbaycanda primitiv bir iqtisadi model qurulub. Balanslaşdırılmış iqtisadi siyasət olur mu? Oligarkik, monopolistik bir iqtisadi model qurulub və xam mal satışından əldə olunan gəlirlər üzərində qurulan bir iqtisadi modeldir. Yəni, bildiyiniz kimi, Azərbaycanın ixracatının 95%-i neft və qazdır. Hakimiyyətə nə təklif edirsiniz, Azər bəy? Kadrlar məsələsində. Hansı kadrlardan istifadə etməlidir? Yəni, real olaraq sizdən mi istifadə etməlidir? Niyə də yox? Yeri gəlmiş ki, bu da ola bilər. Razılaşarsınız yəni? Niyə də olmasın? Yəni, hər halda Azərbaycanı xilas etmək üçün, ölkəni xilas etmək üçün mənə elə gəlir ki, Azərbaycan müxalifətində olan, bu iqtidara müxalif mövqədə olan insanlar indiki məqamda hakimiyyətlə hər bir halda bu diyaloga başlaya bilərlər. Amma burada çox önəmli bir məqam var və mən sözümü ona gətirdim ki, mən indiki hakimiyyətin islahat keçirməsinə inanmıram. Çünki hesab edirəm ki, bunu istəmirlər. Niyə istəmirlər? Çünki monopolistik bir iqtisadi model qruplar monopoliyalarına idarə edirlər ölkəni və böyük gəlirlər ölkəyə gəlir və bu gəlirlərdə böyük əksəriyyəti müəyyən adamların ciblərinə gedir. Və görünən də odur ki, hakimiyyət bu sistemi dəyişmək istəmir. Yəni, bu gəlirlərdən vaz keçmək istəmir. Bu məsələn birinci tərəfi. Məsələn ikinci tərəfi də ondan ibarətdir. Daha əvvəldə dedim, onlar bu islahatı keçirə bilməzlər. Hətta istəsələr belə edə bilməyəcəklər. Çünki bunu etmək üçün çox şey dəyişmək lazımdır. Həm vizyonlarını dəyişməlidir, bu mümkün deyil. Həm kadrlarını dəyişməlidir. Çox böyük problemlərlə başa gələcək bir məsələdir bu. Yəni, bunları edəcəklərinə sözün açığı mən inanmıram. Bir də çox önəmli bir məqam var. O da legitimliklə bağlı olan məsələdir. Yəni, siyasi legitimliklə. Burada söhbət bu keçiriləcək hər hansı islahatlara cəmiyyətin, ictimaiyyətin inamı. Həm o islahatı keçirənlərə inamı, həm də ümumiyyətlə bu islahatların mümkünlüyünə inamı.
Yəni bugün cəmiyyətdə mən bunu görmürəm. Bugün cəmiyyətin gördüyü nədir? İnsanların düşündüyü nədir? Düşündüyü odur ki, Azərbaycanda bütün seçkilər saxtalaşdırılıb. Elə daha əvvəlki parlament seçkiləri buna bir nümunədir. Total şəkildə, bunu deyən var mı? Total, əlbəttə deyirlər. Deyirlər və burada söhbət kütləvi halda biz bunu eşitmirik Azərbaycan. Söhbət deməkdən getmir. Legitimlik məsələsindən. Burada söhbət deməkdən getmir. Söhbət burada ondan gedir ki, insanlar bu parlamenti şuur altı legitim hesab etmirlər. Şuur altı bu parlamenti xalqın iradəsini əks etdirən və dolayısıyla yəni hər bir insanın, yəni insanların iradəsini əks etdirən bir parlament kimi qəbul etmirlər. Və insanlar hesab edirlər ki, Azərbaycanda istəyir parlament olsun, istəyir seçkilər olsun, istəyir iqtisadi hər hansı bir məsələlər olsun. Hər biri Azərbaycanda imitasiyadır. İnsanlar bunu çox gözəl bilirlər. Yəni Amma siz demirlər. Də hər halda məsələn insanlarla indi istəyir metroda olsun. Amma demirlər. Deyən deyir, demeyen Ama kabul edirlər. Yox, kabul etmirlər. Mən sizinlə razı deyirəm. Necə razılaşıb bəs otururlar həmin hökumətdə, həmin yəni həmin hökumətdə deyəndə ki, həmin hökumətin təmsil olduğu ölkədə. Niyə yəni biz yenə deyirəm, mitinqlər səsi mən başqa şey deyirəm. Mən etirazı demirəm. Mən sizinlə razıyam ki, yəni etiraz yoxsa razılaşmaq deməkdir. Müəyyən mənada hə, yəni ki, dözmək deməkdir. Hı-hı. Daha çox razılaşmaqdan daha çox dözmək deməkdir. Mənim dediyim odur ki, İnsanlar etirazdan çox bundan razı deyirlər sadəcə. Və Azərbaycanda hələ ki vəziyyət o yerə gəlib çıxmayıb ki, insanlar başlasınlar etiraz etməyə kütləvi şəkildə. Amma bu devalvasiyadan sonra görünən odur ki, Azərbaycanı, ölkəmizi çox ağır günlər gözləyir. Burada çox ciddi sosial problemlər baş qaldıracaq. Bax, o zaman aydın məsələdir ki, insanların etirazını da biz görəcəyik. İlk devalvasiyadan sonra da belə bir fikirlər səslənirdi Azər bəy, amma söhbət yox. Görünmədi. Siz bax qarışdırırsınız. Mən deyirəm ki, insanlar inanmır. İnsanlar etiraz edir başqa məsələdir. İnsanlar inanmır. İnanmamaq. Heç kəsə, nə prezidentə inanır? Müxalifətə inanırmı? Müxalifətə də inanmır. Amma söhbət müxalifətdən getmir axı. Bu islahatları müxalifət etməməlidir axı. Bu islahatları... Amma müxalifətin də əlində hər hansısa bir paket olmalıdır, təklif paketi olmalıdır. Aydın, dində ona gələcəm mən. Yəni, siyasi hakimiyyət qərar vermə imkanları hakimiyyətin əlindədir. Və islahatı da onlar keçirməliydilər və indi də onlar keçirə bilərlər hipotetik olaraq. Amma mən deyirəm ki, insanlar buna o cümlədən də inanmır və cəmiyyətdə buna inam yoxdur. Facebookda da, yaxud sosial şəbəkələrdə də yazışmalarda hər halda görürsünüz də insanlar girib yazırlar ki, biz heç nə inanmıyoruz, dəyişən deyil, daha da pis olacaq və s. və ilaxıra. Yəni, bu fikirlər səslənir. Ona görə, mən çox üzr istəyirəm, bitirim yəni fikrimi. Ona görə biz hesab edirik ki, bugün Azərbaycan hökumətinin, Azərbaycan iqtidarının, hakimiyyətinin edə biləcəyi əsas, müsbət edə biləcəyi əsas iki məsələ var. Bunun biri Azərbaycanda bütün siyasi məhbusları azad etmək. İkincisi də Azərbaycanda növbədən kənar parlament seçkilərini keçirmək. Bu nəyə lazımdır? Bununla vəziyyət düzələcək mi? Hesab edirsiniz? Bununla vəziyyəti müəyyən mənada biz düzəldə bilərik. Necə? Devalvasiyonda şans edəcək Azərbaycan? Yox, yox. Bununla bağlı iqtisadiyyatda heç nə dəyişməyəcək. Sosial problemlər aradan qalxmayacaq sözsüz. Amma bununla biz nə əldə edə bilərik? Bununla biz onu əldə edə bilərik ki, cəmiyyətin irəlidə həyata keçiriləcək islahatlara və bu islahatları həyata keçirəcək insanlara inamı yarana bilər. Çünki əgər demokratik seçkilər keçirilsə, şəffaf, azad seçkilər olsa və insanlar həqiqətən gəlib səslərini verib o parlamenti seçsələr, istədikləri adamları parlamentə 30-dura bilsələr, mən hesab edirəm ki, ən azı cəmiyyətin gələcək islahatlara bir inamı yarana bilər. Və burada da müxalifəti, o cümlədən də Respublikaçı Alternativ Hərəkatını küçələrdə yox, meydanlarda yox, məhz parlamentdə görmüş olacaq. Həm iqtidar, həm də cəmiyyət. Qarşıdan... Və bu da ən doğru olan işdir. Qarşıdan əf gəlir deyilənlərə görə Dünya Azərbaycanlıların Həmrəylik Günü ilə əlaqədar Prezident İlham Əliyev əf imzalamalıdır. Hələ bilinmir o əfdə kimlərin adı olacaq. Bu Prezidentin öz belə deyək, sərəncamındadır. O kim istəyir azad edə bilər.
Ola bilərmi ki, bütün hamısı azad olunsun? Bundan sonra deyirsiniz ki, millət hamısı bütün devalvasiyanı falan unudub, yenidən həmin insanlara inamı artmağa başlayacaq? Xeyr, bu o deməkdir ki, insanlar devalvasiyanı unudacaq. Bu o deməkdir ki, sosial problemlər həll olunacaq. Bunu daha əvvəl də qeyd etdim. Hətta demokratik seçkilər də keçirilsə 2016-cı ildə növbədən kənar parlament seçkiləri, ora müxalifət də seçilsə, bu yenə demək deyil ki, Azərbaycanda iqtisadi və sosial problemlər həll olunacaq. Amma mən bir daha altını çizərək qeyd etmək istəyirəm ki, bu cəmiyyətə müəyyən mənada inam verə bilər, bu impuls ola bilər cəmiyyət üçün. Və biz bir yerdə bütün siyasi qüvvələr birləşib, parlament çərçivəsində siyasi, o cümlədən də iqtisadi və digər sahələrdə islahatları və islahatlar paketlərini müzakirə edə bilərik və qərar verə bilərik, birgə qərar verə bilərik və sonuca etibarilə ölkə böyük bir problemdən, çaxnaşmadan atlamış olacaq, yəni bununla. Qaydaq bayaqçı kadr məsələsinə, kadr problemi məsələsinə mən sual verdim ki, kimi seçməlidir, realdan ola bilərmi? Siz niyə də yox cavab verdiniz? Bu nə deməkdir? Hakimiyyətə özünü təqdim etmə, yoxsa belə deyək də, hakimiyyətə diyaloq təklifi və yaxud bunu necə anlayıq? Biz heç kəsə diyaloq təklif etmirik, heç kəsə də özümüzü təqdim etmirik. Biz dünən də var idik, bugün də varıq, böyük ehtimal sabah da olacaq. Hakimiyyət bizi bilir, ən azı bilməsəydi bizim idarə heyətinin iki şəxsini biri sədir İlqar Məmmədovu, digəri də idarə heyətinin üzvü hüquq müdafiəçisi Rəsul Cəfərovu həbs etməzdi. Bəli. O cümlədən də məsələn Helsinki komissiyasında 1 il bundan əvvəl idi də səhv etmirəmsə keçən il idi. Briefingdə iştirak edən realın digər idarə heyətinin üzvü Erkin Qədirli ilə orada disput etməzdilər. Elə deyil. Yəni, Səməd Seyidovla Erkin Qədirli yadınızdadır. Yox, üzr istəyirəm, 2 il əvvəl idi. Bəli, bəli. 2013-cü ildə idi. Bəli, indi yadınızdadır. Prezident seçkilərindən əvvəl idi. Yəni, iqtidar çox gözəl bilir real hərəkatın olduğunu, mövcudluğunu, orada kimlər var, onlar necə düşünür, hansı... Əməkdaşlığa hazırsız. Hansı biliyin, hansı bacarığın qabiliyyəti olan insanlardırlar, bunu bilirlər. Biz həlbəttə, biz Azərbaycan naminə istənilən siyasi qüvvə ilə əməkdaşlığa hazırıq. Amma bu əməkdaşlığın aydın məsələdir ki, şərtləri var, bu əməkdaşlığın qırmızı çizgiləri var. Amma bayaqdan daim müxalifət deyirdi ki, məsələ sistemdədir. Sistem dəyişməsə mümkün olmayacaq. Tutalım ki, sualımın arxası. Prezident İlham Əliyev sərəncam imzaladı və sizi, konkret olaraq sizi Azərbay, hansısa bir nazir təyin etdi? Bu sistem çərçivəsində işləyə biləcəksin? Xeyr. Mənə belə bir təklif olunsa, mən bunu rədd edirəm. Düşünmənim, həmən. Bəs onda əməkdaşlıq necə oldu? Bəs söhbət ondan... Siz ona sözünüzü necə çatdıracaqsınız? Yox, qulaq aslında. Biri var ki, bir nəfər, iki nəfəri harasa təyin etmək. Elə deyir. Biri də var, kompleks şəkildə bu məsələlərə baxmaq və kompleks şəkildə bu məsələləri həll etmək. Yəni, burada məqsəd sistemi dəyişməkdən ibarət olmalıdır. Bir nəfəri harası təyin etməklə deyil. Bax, baxın, daha əvvəl gənc nəslin nümayəndəsi olan Mikail Cabbarov nazir təyin etdikləri zaman biz dedik ki, bunun heç bir müsbət nəticəsi olmayacaq. Amma hamı elə demirdi. Konkret olaraq Erkin Qədirli sizin təşkilatdan... Yox, Erkin Qədirli də elə demişdi. Erkin Qədirli də eyni fikirləri demişdi. Sadəcə Erkin Qədirli o zaman hansısa bir təyyarədə, Türk təyyarəsində demək, hansısa bir insident baş vermişdi. Orada bir köbudluq güya etmişdi. Belə bir söhbət var idi. Bəli, belə bir məsələ var idi və Erkin Qədirli o zaman Mikail Cəfvar müdafiə etmişdi bu məsələdə ki, o belə bir mədəniyyətin sahibi deyil Mikail Cəfvar. Bunu demişdi sadəcə. Amma Erkin Qədirli də, Altay Göyüşüv də, Natiq Cəfərli də, mən də, digər bizim üzvlərimiz, o cümlədən idarə etmə üzvləri də bir ağızdan deyirdik ki, bunun heç bir müsbət nəticəsi olmayacaq. Çünki, bilirsiniz, rusların bir sözü var, rusca deyim, deyirlər, on xaroşi parin, no etini profesiya. O yaxşı oğlandır, amma bu peşə deyil.
Yəni kimsə ağıllı ola bilər, savadlı ola bilər. Xaricdə hansısa, nə bilim, deyəlim ki, Amerikanın çox gözəl universitetlərindən birini bitirə bilər. Amma bu demək deyil ki, bu adama vəzifə verəcəksən və sonuncu etibarilə Azərbaycanda sistem dəyişikliyi baş verəcək. Anladım. Yəni bu sistemdə çalışmaq istəməzsiniz. Sözsüz. Bəs əməkdaşlıq nə formada olmalıdır? Əməkdaşlıq bir daha deyirəm, sistemin dəyişməsi ilə bağlı bu mövzuda əməkdaşlıq ola bilər ki, hansı şəkildə, necə, sülh. İlham Əliyevin ətrafında. Sülh yolu ilə müxalifət sandığınız. O məsələ müzakirə olunası bir məsələdir. Kiminlə? O cümlədən İlham Əliyevlə. Aha. Yəni, amma belə deyək də, müzakirə olunub, razılıq verilə bilər. Hər şey ola bilər, əlbəttə. Yenə deyirəm, yəni, siz konkret olaraq, belə başa düşdüyüm ki, bu anda, yəni müxalifət partiyasınız, amma bu anda konkret olaraq İlham Əliyevə müxalifətdə deyilsiniz o baxımdan ki, daha çox milləti vəziyyətində düşünürsünüz, hakimiyyət çevrilişinin tərəfdarı deyilsiniz. Məsələ burasındadır ki, mən şəxsən inanmıram ki, İlham Əliyev Azərbaycanda nəyəsə dəyişmək istəyir. Tam səmimi deyirəm. Amma belə bir istək ifadə edilsə, biz və bizə təklif olunsa ki, gəlin bu mövzuda müzakirə edə, fikirlərinizi söyləyin, biz o müzakirədə hər zaman yəni iştirak etməyə hazırıq. Söhbət bundan gelir. İndi o müzakirənin predmeti nə olacaq, hansı şəkildə olacaq, o yəni hələ ki belə bir mövzu yoxdur. Mövzu olduğu zaman danışıb fikir bildirərik. Belə deyək. Tutalım ki, sizin bu təklifiniz qəbul olundu, tutalım. Hər halda yəqin ki, əlinizdə hansısa bir təklifləriniz var. Təklifləriniz nədən ibarətdir? Əslində, bizim təkliflərimiz dəfələrlə həm sosial şəbəkədə, həm bizim üzvlərin məqalələrində, həm müsahibələrində deyilib dəfələrlə. O cümlədən də bildiyiniz kimi bizim 68 səhifədən ibarət proqramımız var, proqram layihəmiz var. O proqram layihəsi də bilavasitə Azərbaycanda fərqli-fərqli sahələrdə hansı islahatlar həyata keçirilməlidir, bunları həyata edir. Həm iqtisadi sahədə, həm sosial sahədə, həm təhlükəsizlik məsələlərində, həm siyasi, demək, siyasi sistem ilk növbədə, əslində elə onu qeyd etməlidir, daha əvvəl. Həm siyasi sistemdə hansı dəyişikliklər baş verməlidir, bunların hamısını əhatə edən proqramımız var. Amma ilk növbədə mən hesab edirəm ki, Azərbaycan iqtisadiyyatını xilas etmək lazımdır. Amma Azərbaycan iqtisadiyyatını xilas etmədən əvvəl siyasi islahatlar olmalıdır. Siyasi islahatlar da ilk növbədə seçkilərdən başlamalıdır. Azərbaycana mütləq şəkildə azad, ədalətli və şəffaf seçkilər lazımdır. Bu bir. Və qanunvericiliyi o şəkildə dəyişmək lazımdır ki, Azərbaycanda saxta seçkilər mümkün olmasın. Bunun mümkünlüyünü sıfıra endirmək lazımdır. Bu bir. İkincisi, Azərbaycanda məhkəmələri, yəni məhkəmə sistemini tamamilə dəyişmək lazımdır. Elə etmək lazımdır ki, Azərbaycanda məhkəmələr azad olsun, azad fəaliyyət göstərsin və hakimiyyətin bir qolu kimi fəaliyyət göstərsin, icra edici hakimiyyətin davamı olmasın, siyasi sifarişlər üzərində qurulmasın. Bunu etmək lazımdır ilk növbədə. Ondan sonra hesab edirəm ki, iqtisadi islahatlar olmalıdır. Burada gömrükdə çox ciddi dəyişikliklər olmalıdır. Azərbaycan gömrüyündə monopoliyaları tamamilə yığışdırmaq lazımdır. Elə etmək lazımdır ki, Azərbaycan gömrüyünə istənilən şəxs mal gətirə bilsin və onun gömrüyünü həyata keçirə bilsin. İqtisadi açılmalı. Bəli, iqtisadiyyatı tamamilə açmaq lazımdır, tamamilə liberallaşdırmaq lazımdır. İlk növbədə bunları etmək lazımdır, amma bu çox uzun bir mövzudur. Bu mövzular ətrafında saxlarla danışmalar. Konkret olaraq anladım, təklifləriniz var. Yəni, bugün ölkəni mən hesab edirəm ki, yəni biz hesab edirik ki, başdan ayağa qədər dəyişmək lazımdır. Yəni, siz düşünün ki, ölkə... Gec deyil. Bu hakimiyyət üçün gecdir. Bu hakimiyyət üçün gecdir. Çünki bu hakimiyyətin nə qadri var, nə bu hakimiyyətə inan var cəmiyyətdə, nə də ki, bu hakimiyyətin siyasi iradəsi var. Bunu daha əvvəl mən qeyd etdim. Amma yeni gələn siyasi qüvvə bunu edə bilər. Müxalifət partiyası olaraq təklifləriniz var, anladıq bir kənarda. Amma bu son baş verənlərlə bağlı. Hansı fəaliyyət ortalığa qoydunuz, hansı işlər gördünüz?
ancaq müsahibə vermək və yaxud da ki, bəyanat verməklə mi, yoxsa konkret fəaliyyət istiqamətiniz məlumdur? Yəni, hansı işləri görmüşsünüz? Əvvəla, biz konkret təkliflər də vermişik. Elə bu dediklərimi biz həm bizim proqramdan çıxarışları dəfələrlə paylaşmışıq, həm mediada, həm sosial şəbəkələrdə, həm konkret, yəni bu güncəl problemlərlə bağlı və çıxış yolları ilə bağlı fikirlərimizi sosial şəbəkələrdə və mediada paylaşmışıq. Bu məsələn birinci tərəfi. Məsələn ikinci tərəfi ondan ibarətdir ki, bu yaxınlarda biz bir təkliflə çıxış edəcəyik. Bu Azərbaycan iqtidarına bir təklif olacaq. Maraqlıdır. Bu haqda indi mən danışmaq istəmirəm, amma yaxın perspektivdə bunu görəcəksiniz. Bəlkə ilk bizdə açıqlayasınız bunu. Yox, açıqlamağım düzgün deyil, çünki sənəd hələ hazır deyil və idarəyyətin müzakirəsinə çıxarılacaq. Müzakirə olunub, genlə boluna. Ucundan bir bağlayacaq. Bəli, ştirilər qoyulacaq. Yəni, ən azı onu deyə bilərəm ki, sizin bugün qaldırdığınız bir çox məsələlər orada öz əksini tapacaq. Mən hansısa bir məsələ qaldırdım, məsələcə sual verirdim. Yəni, ölkənin xilas edilməsi ilə bağlı iqtidarla hansı işbirliyi ola bilər Azərbaycanı xilas etmək üçün, ölkənin iqtisadiyyatında islahatları keçirmək üçün nələr etmək lazımdır? Bununla bağlı fikirlərimiz olacaq. Mən istəyirdim ki, elə verilişin sonuna çox az bir vaxtımız qalıb. Son baş verən digər hadisələrlə bağlı real hərəkatı olaraq sizin və hərəkatınızın mövqeyini alım. ABŞ sanksiyalar məsələsi var hazırda. Bu da gündəmdədir. Bu da bir tərəfdən insanlara bir zərbə ola bilər. Eyni zamanda digər tərəfdən Ukrayna və Gürcistanın Avropa Birliyi ilə viza məsələsi. Artıq vizası gediş-gəliş əldə etdilər. Azərbaycan yenə də bu kənarda qaldı və bunun da iqtisadiyyata sözsüz ki, bir təsirləri olacaq. Mən istəyirdim, bunlarla bağlı mövqeylərinizi açıqlayasınız qısa. Haradasa bir 2-3 dəqiqə vaxtımız var. Buyurun. Əvvəla sanksiyalardan başlayalım. Sanksiyalar çox önəmli bir mövzudur. Çox önəmli bir mövzudur. Mən hətta hesab edirəm ki, devalvasiyadan daha önəmli, daha vacib bir mövzudur. Düzdür, devalvasiya baş verdi və bu konkret olaraq hər bir vətəndaşa toxunan bir məsələdir, onun maraqları ilə bağlı olan bir məsələdir. O cümlədən də sosial məsələdir, yəni ilk növbədə. Ona görə bu sanksiyalar məsələsi sanki bir, belə deyək də, kölgədə qaldı bu vəziyyətdə. Amma bir də altını çizərək qeyd edim ki, bu çox önəmli məsələdir, devalvasiyadan daha önəmlidir. Niyə? Çünki, baxın, burada iki növ sanksiyalar var. İlk elan olunan sanksiyalar ondan ibarət idi ki, Azərbaycan hökumətində, hakimiyyətində təmsil olunan şəxslərə, ilk növbədə prezidentə və onun ailə üzvlərinə, ona yaxın olan çevrələrə, o cümlədən başnazirə, nazirlərə, hakimlərə, komitə sədrlərinə və digərlərinə, onların ailə üzvlərinə, onların biznes çevrələrinə qarşı yönəlmiş bir sanksiyalardır. Biz bu sanksiyaları əslində hesab edirik ki, dəstəkləyirik demək istəməzdim. Çünki dəstəkləmək biraz yanlışdır. Niyə? Çünki biz istəməzdik ki, hansısa bir vətəndaşa və yaxud məmura, nazirə, ilk növbədə də Azərbaycan Respublikasının kimliyindən asılı olmayaraq prezidentinə qarşı bu tipli utanc verici sanksiyalar hansısa bir dövlət elan etsin. Bunu istəməzdik, sözsüz. Amma biz hesab edirik ki, Azərbaycan hökuməti vəziyyəti özü bu yerə gətirdi. Və bugün vəziyyət artıq elə yerə gəlib çıxıb ki, bu hakimiyyəti sanksiyalardan savayı heç nə durdura bilməz. Düzdür, indi biz deyirik ki, devalvasiya oldu, daha sonra davam edəcək, sosial problemlər olacaq, insanlar etiraz edəcək, cəmiyyət canlanacaq, sosial etirazlar, sosial tələblər siyasi tələblərə gətirib çıxacaq. Bunlar hamısı görəcəksiniz, bunlar olacaq. Sözsüz. Yəni, daxildə də etirazlar olacaq. Amma umumən indiki nöqtəyə qədər götürsək, yəni indiki, bax, bugünkü günə qədər götürsək, bu iqtidarı demokratik mövzularda, insan haqları mövzularda durduracaq hansısa başqa bir təsir mexanizmləri artıq qalmamışdır. Və sanksiyalar yeganə bir mexanizm idi ki, bu iqtidarı durdura bilsin. Bu məsələn birinci tərəfi. Bu nöqtə nəzərdə müəyyən mənada biz bunu dəstəkləyirik. Müəyyən mənada bir daha qeyd edim. Amma məsələ burasındadır ki, sanksiyaların obrisi bir hissi tərəfi var ki, burada
söhbət yalnız Azərbaycan məmurlarına qarşı və onların ailə üzvlərinə qarşı olan sanksiyalar deyil, o cümlədən də ümumən ölkəyə qarşı sanksiyalar olacaq. Burada həm maliyyə sanksiyaları var, həm energetika sahəsində əməkdaşlıqdan, maliyyə sahəsində əməkdaşlığın durdurulması məsələləri var. Bu da ki, mən hesab edirəm ki, Azərbaycan iqtisadiyyatı üçün, Azərbaycan dövləti üçün əlavə problemlər yaradacaq və o cümlədən də, söhbət burada tək iqtisadi problemlərdən getmir, o cümlədən də siyasi və xarici siyasətdə çox böyük problemlər yaradacaq. Bildiyiniz kimi, Azərbaycanın 20% ərazisi işğal olunubdur, Qarabağ bugün bizim əlimizdə yoxdur və ABŞ da dünyanın ən güclü ölkəsidir, həm iqtisadi, həm siyasi, həm hərbi nöqtəyə nəzərdən dünyanın birinci ölkəsidir və Minsk qrupunun həmsədridir. Belə bir ölkə ilə nəinki düşmən olmaq, onunla strateji partner olmaq lazımdır. Amma Azərbaycan iqtidarının siyasəti və yanlış xarici siyasəti ona gətirib çıxartdı ki, biz bugün dünyanın ən nəhəng, ən güclü ölkəsi ilə baş-başa qalmışıq. Və bu da bizim ölkəyə, həm xalqımıza, həm ölkəmizə, dövlətimizə irəlidə çox böyük problemlər yaradır. Avropa Birliyi məsələsi, vizası, gediş-gəliş məsələsi, yəni Azərbaycan artıq imtina etmiş kimi görünürmü bundan? Azərbaycan əslində viza ilə bağlı haradasa 2 il bundan əvvəl, 2-3 il əvvəl assosiativ sazişin imzalanması ilə bağlı ki, müzakirələr gedirdi, Azərbaycana təklif etmişlər ki, bunu imzalasın. Amma Azərbaycan bundan boyun qaçırdı, imzalamadı. Amma vizaların asanlaşdırılması ilə bağlı bir sənədə imza atdı Azərbaycan prezidenti və ondan sonra bildiyiniz kimi Azərbaycan vətəndaşları üçün Avropa Birliyinə getmək üçün, yəni Avropa Birliyinin vizası, yəni Şengen vizasını almaq üçün prosedurlar müəyyən mənada asanlaşdırıldı. Amma bir daha qeyd edelim ki, Azərbaycan assosiativ sazişi imzalamadı, hansını ki Ukrayna, Moldova və Gürcüstan imzaladılar və bunun nəticəsi olaraq bugün bu ölkələrin vətəndaşlarına vizalar tamamilə aradan qalxdı və onlar sərbəst şəkildə Avropa Birliyinə daxil olan ölkələrə gedib gələ bilirlər. Düzdür, hamısına yox, sadəcə Şengen zonasına daxil olan ölkələrə. Ölkələrin böyük hissəsi bu zonaya daxil bildiyiniz kimi. Belə, yəni assosiativ saziş imzalamadan, o cümlədən də əgər Azərbaycana qarşı fevral ayında ABŞ Kongresi sanksiyaları elan etsə, bunun davamı olaraq mən hesab edirəm ki, Avropa Birliyinin də sanksiyaları gözləniləndir. Ola bilsin ki, onlar da bu sanksiyalara qoşulsun. Səslənirdi zaman-zaman. Bəli. Bundan sonra nəinki viza. Yəni, Azərbaycan ümumiyyətlə dünyada Rusiya kimi təklənəcək. Və bu da Qarabağ məsələsində bizim hakimiyyət dəfələrlə hər zaman, hər mövzuda deyir ki, Qarabağ problemini biz əsas hesab edirik, Qarabağ problemini bir bayraq kimi əllərində hər zaman tuturlar. Əksinə, bu problemi nəinki həll etməyəcək, bunu elə bir dalana salacaq ki, hətta bu hakimiyyətdən sonra gələn hakimiyyətlərin də, iqtidarların da Qarabağ problemini həll etməsi çox müşkül bir məsələyə çevriləcək. Amma hər bir halda mən optimistəm, hesab edirəm ki, həyat gözəldir və həyat davam edir. Və həyat davam edir və çox ümidvaram ki, bu proseslər istəyir sanksiyalar məsələsi olsun, istəyir yanlış xarici siyasət məsələsi olsun, istəyir devalvasiya, sosial və iqtisadi problemlər olsun. Sonuç etibarilə mən hesab edirəm ki, biz bir xalq olaraq, millət olaraq bütün bu problemlərdən çıxış yolunu tapacaq. Təşəkkürümü bildirəm Azərbay, studiyamıza gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün qonağımız Real Hərəkatının İdarə Heyətinin üzvü Asər Qasımlı idi. Növbət görüşlərə dək.